Xəbər verdiyimiz kimi, ötən gün 3000 şəhidin yeganə bacısı Arəstə Baxışovanın il mərasimi keçirilmişdi. 3000 şəhidin yeganə bacısı Arəstə Baxışovanın il mərasiminə gələn olmayıb. Birinci il, kızımın il mərasimində mən tək qaldım. Sinəsini belə alırlar, üç gün şəhid qalmışım, bir bacısının ilini belə qalmışım yalan. 3000 şəhid qardaşın, tək bacısın və anasın. Belə tək qoymaq olmaz məncə. Hər kəs burada iştirak eləməkdir. Hər kəs. Hər kəsi gözdür danamaz. Çox iyi, dayan, çox iyi. Dəstəyi gördüyü də. Allah rəhmət eləsin.